Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Separatçılardan təxribat anonsu 30 sentyabrda. Ermənilər Rusiyanın Sankt-Peterburq şəhərində Artsax filmləri festivalı keçirmək istəyirlər. Global Infoaz xəbər verir ki, qondarma və qanunsuz tədbirin 30 sentyabrda keçirilməsi nəzərdə tutulub. Festivalı Erməni Gənclər Assosiasiyası adlı təşkilat təşkil edir. Qeyd edək ki, daha əvvəl ermənilərin Rusiyada bir neçə təxribatının qarşısı səfirliyimiz sayəsində alınıb. Ümidvarıq ki, Azərbaycanın Tehrandakı səfirliyi yenidən açılacaq, Nasir Kənani. Biz atılan addımların başa çatdırılması nəticəsində Azərbaycanın Tehrandakı səfirliyinin fəaliyyətinin bərpasının şahidi olacağımıza nikbin yanaşır və bu prosesi arzu olunan və perspektivli hesab edirik. Konkretas Fars News-a istinadla xəbər verir ki, bunu İran Xarici İşlər Nazirinin mətbuat katibi Nasir Kənani deyib. O, Nazirliyin rəhbəri Hüseyin Əmir Abdullahyanla Azərbaycanlı vəzifədaşı Ceyhun Bayramov arasında son telefon danışığı və Azərbaycanın Tehrandakı səfirliyinin yenidən açılması prosesi ilə bağlı sualı cavablandırıb. Son aylar ərzində iki ölkə arasında müxtəlif nümayəndə heyətləri mübadiləsi apardıq. Bundan başqa iki ölkənin xarici işlər nazirləri arasında telefon danışıqları və Bakıda keçirilən görüş olub. Danışıqlar prosesi, eləcə də iki ölkənin təhlükəsizlik, məhkəmə və iqtisadi sahələrində aparılan danışıqlar ümidverici irəliləyişdir. Xarici İşlər Nazirliyinin sözçüsü bildirib, son telefon söhbətində görülmüş işlərə və danışıqlara nəzər salınıb və yeni addımlar üçün hədəflərin müəyyən edilib. Xankəndindən kütləvi qaçış başladı, separatçılar yolu bağlayacaq. Qarabağdakı ermənilərin kütləvi şəkildə Ermənistana köçü başlayıb. Turkustanaz xəbər verir ki, indiyə qədər əsasən müalicə adı altında Ermənistana gedənlər indi tələbə adından istifadə edirlər. Tələbə adı altında gedənlər arasında Ermənistan ordusunun Qarabağda qalan hərbçiləri də var. Kütləvi köç separatçıları narahat etməyə başlayıb və onlar erməni əhalisinə müxtəlif vasitələrlə xəbərdarlıq edirlər. Özünü ictimai fəal kimi təqdim edən separatçı rejimin adamı Vlad Balayan Ermənistana gedənlərin qarşısını alacaqlarını bildirib. Tələbə adı altında ailələri ilə birlikdə Ermənistana qaçanları buna son qoymağa çağırırıq. Mən hamıya xəbərdarlıq edirəm, Qarabağı tərk etməyin, sabahdan buna icazə verməyəcəyik, heç kim Qarabağı tərk edə bilməyəcək. Bunun üçün Laçın yolunu da bağlayacağıq, o təhdid edib. Hazırki dövrdə Ermənistan-Rusiya münasibətlərində radikal dəyişiklik gözlənilmir. Bunun da əsas səbəbi Ermənistanın iddia etdiyi kimi deyil. Çünki Ermənistan Rusiya tərəfindən təhlükəsizliyinin təmin olmadığını bildirir. Bu, Ermənistanın Azərbaycana ərazi iddiası ilə bağlıdır. Erməni tərəfi bu iddiasında Rusiyanın dəstəyini istəyir. Bunu Telegraf.com-a Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev deyib. O qeyd edib ki, Ermənistandan Rusiyaya hazırda bir sıra sanksiya tətbiq edilmiş məhsullar daşınır. Qərbin müvafiq sanksiyalarına baxmayaraq, Ermənistan Rusiyaya indiki şəraitdə yardım edir. Burada müvafiq avadanlıqların və əs, malların alınıb Rusiyaya göndərilməsi məsələsi var, çünki Ermənistan bundan böyük gəlir götürür. Rusiyadan da bir sıra biznes strukturları Ermənistana köçüb. Yəni bu proses davam edir. Mərkəz sədri hesab edir ki, Ermənistanın Rusiya ilə bağlı davranışları daha çox şov xarakteri daşıyır. Çünki Paşinyanın istəyi odur ki, Qərb gəlib bölgədə Azərbaycana böyük təsir göstərsin. Ona görə də bu cür süni gərginlik görüntüsü yaradılır. Fərid Şəfiyevə görə, Rusiya-Ermənistan arasında hansısa bir strateji dəyişikliyin baş verməsi gözlənilmir. Hətta ABŞ Dövlət Departamentinin nümayəndəsi bu məsələ ilə bağlı açıq mövqe ifadə etdi. O da qeyd etdi ki, biz Ermənistandan radikal addım atıldığını görmürük. Burada Ermənistanın Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatından və Avrasiya İqtisadi Birliyindən çıxması kimi radikal qərarların verilməsinin nəzərdə tutulduğu deyilir. Paşinyan gələn ay sülh sazişinin imzalanmayacağına niyə əmindir? Təəssüf ki, Paşinyan elə bir adamdır ki, atmış olduğu imza və vermiş olduğu vədləri bir neçə gün sonra danır və bunun əksi istiqamətində münasibət bildirir. Dünyada öz imzasını və sözünü inkar edəcək ikinci bir xalq və hökumət yoxdur. Bu sözləri Yeni Sabahaz açıqlamasında politoloq Ramiz Aliyev deyib. O, Ermənistanın baş naziri Nikol Paşinyanın son açıqlamasına münasibət bildirib. Xatırladaq ki, o deyib, oktyabrda ayında keçiriləcək görüşdə sülh müqaviləsinin imzalanması məsələsi mümkün olmayacaq. Ramiz Aliyev bununla bağlı bildirib. Paşinyanın şərtləri qəbul etməsi yaxud etməməsinə gəldikdə, o yaxşı bilir ki, Azərbaycan qalib ölkə və özü isə kapitulyasiya aktına imza atan bir ölkənin baş naziridir. Azərbaycanın təklif etdiyi 5 bənddən ibarət sənəd var, bundan başqa 3 tərəfli bəyanat. Həmin sənəddə müəyyən müddəalar var ki, hər iki ölkə bunu yerinə yetirməlidir. Onlardan biri Ermənistanın Qarabağdakı qeyri-qanuni silahlı birləşmələri çıxarmasıdır. İrəvan hələ də bunu etməyib.
Azərbaycan həmin sənədi əsas götürərək istədiyi zaman antiterror əməliyyatı həyata keçirə, qanunsuz erməni birləşmələrini ərazimizdən təmizləyə bilər. Bu, suveren hüququmuz və daxili işimizdir, ona heç bir ölkə müdaxilə edə bilməz. Praqa görüşündə erməni başnazir Azərbaycan ərazilərini tanıdığını bəyan edib. İndi Paşinyanın istədiyi Qarabağ məsələsinin sülh sazişinə daxil edilməsidir. Bu, gülünc bir təklifdir. Hazırda o, qərbə yaxınlaşmaq istəyir və ABŞ-nin 85 hərbçisini ölkəyə dəvət edib. Erməni nazir belə etməklə əsrlərdir ermənilərin dəstəkçisi olan Rusiyaya qarşı xəyanət edirsə, təbii ki, Moskva bunu bağışlamayacaq. Eyni zamanda ABŞ-a yaxınlaşmaq İran üçün də arzu olunmaz bir addımdır. Bu amillər Ermənistana təsir edəcək. ABŞ Qarabağ məsələsində Rusiya ilə dialoq apara bilməz, Michael Carpenter. ABŞ Qarabağ məsələsində Rusiya ilə dialoq apara bilməz, lakin rusların tərəfləri müzakirəyə dəvət etdiyini bilirlər. Konkretas xəbər verir ki, bunu Azadlıq Radiosuna eksklüziv müsahibəsində ABŞ-ın ATƏT-dəki səfiri Michael Carpenter bildirib. Ukraynaya qarşı müharibə Rusiyanın iştirak etdiyi çoxsaylı formatlara təsir edib, çünki Moskva beynəlxalq sistemin normalarını o dərəcədə pozub ki, onunla əməkdaşlıq yollarını tapmaq çətindir. Lakin eyni zamanda ABŞ Ermənistanla Azərbaycan arasında münasibətlərin, sərhədlərin həllinə, ədalətli və davamlı sülh axtarışına diqqət yetirib. Məhz buna görə də biz Ermənistan və Azərbaycanla iki tərəfli, üç tərəfli görüşlərdə iştirak edirik və Avropa İttifaqının, xüsusən də Avropa Şurasının rəhbəri Charles Michel'in səylərini yüksək qiymətləndiririk. Hazırda biz rusların hərəkətləri ətrafında dialoq apara bilmərik, Rusiya müzakirələrində iştirak etmək istəyib-istəməyəcəyinə tərəflər özləri qərar verirlər, Carpenter deyib. ABŞ digərlərindən fərqli olaraq Ermənistan və Azərbaycanın qonşusu deyil, qərəzli maraqları yoxdur və buna görə də daha qərəzsiz ola bilər. Diplomatın sözlərinə görə bundan həm Yerevan, həm də Bakı xəbərdardır. Düşünürəm ki, tərəflər ABŞ-ın xidmətinə regiona sülh gətirmək üçün dürüst və səmimi səy kimi baxır, çünki biz uzunmüddətli perspektivdə fayda görürük, biz qonşu ölkə deyilik, ona görə də bu məsələdə şəxsi maraqlarımız yoxdur. Bu, ABŞ üçün də üstünlük ola bilər ki, bizə bu fikir ayrılıqlarının həllinə nail olmaq üçün qərəzsiz diplomatik vasitələrdən istifadə etməyə imkan verəcək, diplomat qeyd edib. Carpenter bildirib ki, Qarabağdakı vəziyyəti son dərəcə ciddi hesab edir, həqiqətən də çətindir və orada yaşayan insanların ehtiyaclarının ödənilməsi vacib məsələdir. Bəli, bu mənim üçün kəskin problemdir, mən vəziyyətə etiket qoymaq istəmirəm, amma hesab edirəm ki, addımlar atmaq ABŞ və AY diplomatlarının məsuliyyətidir. Hazırda ABŞ Dövlət Departamentinin Qafqaz Danışıqları üzrə baş müşaviri Louis Bono diplomatik səylərə yeni təkan vermək üçün regiondadır. Biz vəziyyətin pisləşməsinə imkan verə bilmərik. Artıq bir ildən çoxdur ki, Qərb, ABŞ və Avropa İttifaqı regionda sülhün bərqərar olması üçün Ermənistan və Azərbaycanla fəal danışıqlar aparır. Bu görüşlərə görə Vaşinqtonda belə bir təəssürat var ki, Bakı və İrəvan həll yollarına nail olmaq istəyirlər, lakin maksimalist meyillər... Erməni lobbisi uduzdu, Bakı prosesə başladı. Xeyir şərə qalib gəlir. Separatçılar və onların lobbiçiləri Ağdam-Xan kəndi yolunun açılmasına nə qədər mani olsalar da, sonda bu nəqliyyat arteriyası işə başlayıb. Axaraz xəbər verir ki, bunu Milli Müdafiə Jurnalının baş redaktoru, rusiyalı ekspert İqor Karotchenko deyib. Eyni zamanda Azərbaycan qanunvericiliyi ilə müəyyən edilmiş sərhəd və gömrük prosedurlarına riayət olunmaqla Laçın yolu ilə avtomobillərin hərəkəti açılıb. İndi blokada kütləvi aclıq, soyqırım yoxdur, təbliğat bitdi. Əslində, bu, Qarabağ ermənilərinin Azərbaycanın siyasi hüquqi məkanına praktiki olaraq reinteqrasiyasının başlanğıcıdır, o bildirib.